gözəlliyi, bu şirinliyi tərkibinə bir gözəllik də qarışdı. Bu günləri 4-5 nəfər yoldaşın sentyabr ayında ad günü var. Ad günü. Onu xaric edirəm bir-bir deyilsin. Vaqif. Maşallah. Nə deyib? Vasa. Kim? Sədaqət. Vasa. Dünya malı. Dünya malı. Bəli, sən fikir deyil. Mən bir arzu, bir dilək. Bu ad günündə onlara özlərinin o şirinləri var, ha, həyat yoldaşı, ailə, balaları, nəvələri, nəticələri, qohum əqrəbaları. Bir məclisdə, bir süfrənin arxasında oturmağı. Oraya dəvət olunanların hamısını bərbaşdan. Onların adından təbrik edirəm, deyirəm qardaş. Bugün də icazə verin, mən öz adımla. Sizin o qardaşınız mübariz kimi. Deyirəm qardaş, sizə can sağlığı arz edirəm. Sizə uzun ömür arz edirəm. Sizə həyat xoşbəxti arz edirəm. Sizə o bala, nəvə, nəticə, köçücə, şirinliyini görməyə arz edirəm. Bax, belə gözəl dostlarınızla, tələbə yoldaşlarınızla, haradasa bir. İndən belə bir 60 illikdə, 70 illikdə bir ət oturmanızı arz edirəm. Mən deyir, Qadir Allah budur sizdən diləyim. Sən mərdi namərdə möhtac eyləmə. Qeyb xəzinəndən yetir rüzusun, sən mərdin amərdə möhtəz eyləmə. Dəllək Murad deyən sözün zatını əl-əldən ötkün düşün çətini. Qurda quşa yemini ilə ətini, atanı evlada möhtəz eyləmə. Yəni, qurban olun, o balalara biz möhtəz olmayaq. Yeri gəlsək, o yəni aldığımız zarımız o balaların əvələrə qismət edir. Amin. Demişəm Vaqifə, büyünləri o bilirlər ki, Allah mən incis oxuyanda bura sazdan da çalırdı. Deyirəm, nə qarışsa, deyirəm, mən bir bənd oxuyacağım. İndi mən o... Oxumayan. Oxumayan deyirəm. Gör kimi mənə qorxudur, hə? Abələmən məhbusa bir xəbər ver. Mən məhbusa bir xəbər ver. Açılıb mı yazay bülbül, yazay bülbül. Yazay bülbül. Dərdim çoxdur, yazan meram. Gələn götür, yazay bülbül, bülbül, ay bülbül. Dərdim alım. Sağ ol, sağ ol. Baxın da mübariz.